ümumiyyətlə orada baş verən bu ölümlər, mən deyərdim ki, Səfərəbiyevin dövründə bir də korpus komandiri Nəcməddin Sadıqovun birbaşa cinayəti var və onlar öz cəzalarını almalıdırlar. Onu mən neçə illər deyirəm, indi də deyirəm. Yəni ki, bunlar elə fikirləşməsinlər ki, yəni canlarını qurtaracaqlar, yox. İnşallah o gün gələcək ki, onların özləri həmən zalda əyləşəcəklər. Öz cinayətlər əməllərinə cavab vermək üçün. Eyni zamanda onlarla, deməli, həmfikir olan, onların cinayətlərini örtbasdır edilən Xanlar Vəliyev olacaq, Şəfaət İmranov olacaq. Bunlar da onlarla bir yerdə oturmalıdırlar, cavab verməlidirlər. Kanalımıza müraciət edən Bəyala Əzizov danışır ki, övladı İlxan Əzizov Daşkəsəndə Həqiqi Hərbi Xidmətinin 13-cü ayında olarkən ona insident baş verdiyi bildirilib. Deyir ki, şəxsinə öncə hadisənin detalları barədə məlumat verilməyib. Sonra övladının başqa bir əskərlə birlikdə 4 sabiti, daha sonra isə bir-birini güllələdiyi deyilib. Əskərlər öldüyü üçün cinayət işinə xitam verilib, lakin Bəyala Əzizova qaranlıq qalan məqamlar var. O illərdir ki, bu məsələ üzrə araşdırmalar aparır. Övladının qan qrupunun yanlış deyilməsi, atəş açılan silahlardan barmaq izlərinin silinməsi kimi bir sıra faktlar onun şübhələrini daha da qüvvətləndirib. Lakin adiyyatı qurumları olan müraciətləri və bəzi səlahiyyətli şəxslərlə görüşləri nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Oğlum Bakı şəhərində doğulub böyüyübdü. Nizami rayondakı 227 nömrəli Keşli qəsəbəsində 227 nömrəli məktəbi bitirdikdən sonra 2009-cu ildə Yasamal Hərbi Komissarlığı tərəfindən hərbi xidmətə çağırılıb. Deməli 2009-cu ilin yanvarında xidmətə çağırılıb nömrəli Daşkəsən rayonunda yerləşən hərbi hissədə xidmət edilirdi. Xidməti dövründə heç bir yəni ki, şikayəti olmayıbdı. Deməli, 13 ay xidmət eləmişdi. Yaxşı xidmət elədiyinə görə çavuş rütbəsində də yüksəlib, yəni çavuş kimi qulluq eləyirdi xidməti dövründə. 2010-cu il 28 yanvarında, axşam saatlarında nə isə öz əmsi oğlu ilə danışıbdı. Elə salamlaşıb, salamlaşıbdı, sağollaşıbdı. Bilmirəm indi o təzyiq altında olub, nə olubdu. Yəni ki, uşaq gəldi mənə dedi ki, yəni bəs Elxan zəng eləmişdi. Neysə bir qeyri-mümal danışdı. Həyəcanla deyir, danışırdı neysə mənimlə ki, burada qəribə hadisələr baş verir hərbi hissədə. Deməli, haradasa saat 8 radələrə olardı, yəqin ki, 20 radələrində gecə zəng gəldi mənə. Mən hərbi hissədə tanıdığım bir zabitdən səs gəldi mənə ki, bəs hərbi hissədə hadisə baş verib, bəs sizin oğlunuz da orada olubdur. Həmin hərbi hissədə nə isə bilinmir orada. Yəni ki, sağ qalma ehtimalı, ya ölmə ehtimalı demir. Yəni, deyir ki, sizin oğlunuz da yaralanıbdır. Səhər tezdən yola düşəndə məni geri qaytardılar səhər tezdən. Gec idi də artıq ora-bura əl atandan gedincən gec idi. Yəni ki, səhər tezdən mənə zəng elədilər deməli ki, öz bacım oğlu zəng elədi ki, dayı bəs geri qayıdı burada. Deməli, Milli Təhlükəsizlik Nazirinin əməkdaşları bizə gəliblər. Deməli, bizim qeydiyyatımız elə bir Yasamal rayonunda idi, ora gəliblər. Bəs gəliblər elə daha getməyə ehtiyac yoxdur. O qaytardılar. Mən artıq yola düşürdüm. Daha doğrusu da yola çıxmışdım. Geri qayıtdım. Getmədim. Getməli olmadım. Qayıtdım nəysə. Gördüm ki, bunlar qeyri-müəmmalı nəysə suallar verirlər. Sonra aydınlaşdırıldı ki, nəysə. Gördüm ki, yəni aydınlaşdırıldı ki, nəysə hissədə, hər bir hissədə hadisə baş verirdi. 6 nəfərin ölümü ilə bağlı. 2 nəfərin yaralanması ilə bağlı bir hadisə baş verib hərbi hissədə. Deməli, 29-cu ekspertizadan keçirdi məni, gətirdilər, təhvil verdilər. Ürəyində güllə izi var idi, dəlib keçmişdi. Yəni ki, onu gördüm. Ancaq açdım mənim, idi mən özdə izlər, çox təqiblər zad elədilər. Hətta kəndə gələn jurnalistləri belə təqib edib qoymadılar.
Həm onu da deyə bilərəm ki, sonra mən bunu sorulara bildim. Yəni, onlar oradan geri qaytarıblar, qoymayıblar. Bizim ailə ilə görüşmək, indi hansısa yolunu tapıb bir ki, jurnalistlə gəlmişdi oraya, gəlib çıxa bilmişdilər nəyisə. Qısa sonra belə bir şərh verdilər ki, deməli, iki əsgər avtomatı götürüb, dörd nəfər zabiti güllələyib, iki nəfər də yaralayıb. Bunun səbəbini açıqlamırlar. Nəyə görədir bu? Yəni ki, sonra da avtomatik bir-birlərini deməli, öldürüblər. Həmin əsgərlər. O əsgərlərdən biri də mənim deməli, oğlumdur. Yəni, məsələni belə yazıblar. Normal açıqlamanı hərbi prokurorluq verməli idi. Cinayət işi açıldı, hərbi prokurorluq cinayət işini apardı. Cinayət işi aparılandan sonra yəni, belə bir detalları ilə bunlar açıqladılar ki, yəni, bizim başımızı aldatdılar, necə aldatdılar. Deməli, bu iki əsgər, dörd nəfər zabiti güllələyib, iki nəfər yaralandan sonra avtomatik özlərinin öldürdüklərinə görə deməli, işə xitam verilib. Məhkəməyə də getdi, güya ki, iş məhkəməyə göndərilib ki, məhkəmədə oldu, məhkəmədə baxdım ki, burada ölmüşünə baxılmayır. Ümumiyyətlə, ölmüşünə baxılmayır. Mahiyyət budur ki, orada rüşvətxorluq halları baş veribdi. Ümumiyyətlə, heç fəsadətlərin heç birinə baxılmadı orada, ümumiyyətlə. Mən məcbur oldum, vəkil tutdum ondan sonra. Dövlət vəkilləri ümumiyyətlə yaxın gəlmək istəmirdilər. Həmən prosesdə biz nələrin şahidi olduq məhkəmənin prosesində və ondan sonraki dövrdə. Deməli, məhkəmədə ifadə verən insanlar, deməli, həmən hissədə bir 160-dan yuxarı əsgər olubdu. Həmən qarnizonda, belə danışırdı, həmən divizyonda. Onlara kim sərf edilsə, gətirib onları dindirirdilər orada. Deməli, ifadə verən insanların, mən çox sonradan təzədən bir də o kitabları da vərəqlədim, içində aktlarını hamısını oxuyandan sonra telefon nömrələrini götürdüm. Mən bir çox, deməli, əsgərlərini görüşdüm. Orada məhkəmədə iştirak eləyən, eləməyən, məhkəmədə ifadə verir. Ümumiyyətlə ifadə verir, istintaqda ifadə verir. Məhkəmədə nə yazdığın əsgər bilmir. Bu nə deməkdir? Mən qeyd eləmişəm, çox yerdə qeyd eləmişəm bunları. Yenə də qeyd eləyirəm. Deməli, orada silahdan, haradasa iki dənə silahdan bir 20-25 dənə deməli, güllə atılıbdır. Yəni, bu güllələr elə belə deyil ki, bunlar indi hərbdə olan hər bir adam bilir ki, bu patrondaşa darağadı yığılır da bu güllələr. Deməli, bu darağların üzərində əl barmaq izləri tapılmayıbdır, belə götürək. Silahların üstündə bunların əl barmaq izləri yoxdur, bu belə. Yəni ki, bunlar, əgər həqiqətən bunlar öldürüblərsə, nəyə görə bunlar peşəkar bir nə bilim, canı kimi nədənsə istifadə edirlər ki, əl barmaq izləri qalmır. Onsuz da hamısı bunu görür ki, əgər bunlar bu hadisəni törətsələr, deməli, hamısı görür ki, bunlar eləyibdir, bunların əl barmaq izləri hökmən qalmalıdır burada. Sonra, deməli, qan analizinin düzgün aparılmaması. Bizim uşağın 20 il, belə danışaqda, 20 il bunun qan qrupası 4-cü qrup olur. Gəncə tip eksperti keçirilərindən sonra bu uşağın qrupası 2-ci qrupa düşdü. Mən onu Rasim Əliyev laboratoriya rəisi var burada, var idi, indi bilməmişdi, işləmir. Mən ona sual verdim ki, Rasim müəllim, bu necə olur ki, yaxşı, bu necə ekspertiza keçirilir ki, bunun 20 il eyni qan qrupası olan bir deməli, adamın ekspertizasında qan qrupası dəyişilir. Deyir, hə, ola bilsin ki, uşaqlıqda düzgün aparılmayıb. Nətər düzgün aparılmayıbdır? Elə bil ki, uşaq başaldadır, bu kimləri salladmaq istəyir. Yəni ki, hər bir şeydir. Yəni ki, elə təkcə elə ekspertizadan düzgün aparılmaması elə hər şey artıq ortaya qoyulur ki, yəni ki, məsələ nə yerdədir? Bir mühüm məqam da var. Mən bayaq qeyd elədim ki, əmsi oğlu ilə danışıqdır ki, burada... Deməli, bunlar hadisəni 16.40-a deyirlər. 16.40 yazıblardı ki, hadisə baş verib 16.40 radələrində baş veribdi. Ancaq halbuki bu mənim deməli, oğlum, öz əmsi oğlundan saat deməli, 6-ya işləmiş danışıbdı. Bu nətər bu, əgər bu, bunlar hadisəni törədib özünü öldürürlərsə, deməli, öləndən sonra danışır. Sırf Xanlar Vəliyevin Şəfayət İmranovun rəhbərliyinə sırf keçir. Korpus komandiri Çingiz Şəfiyevin cinayət əməlləri var burada. Konkret cinayət əməlləri Çingiz Şəfiyev nədən ibarətdir, onu da deyə bilərəm.
Məni Gəncə, deməli, İstintağın geçişi Gəncədə gedirdi. Məni ora dəvət eləmişdilər, yəni çağırmışdılar. Mən düzü Çingiz Şəfiyin adını eşitmişdim, ancaq özünü tanımırdım da, bilmirdim kimdir, nədir. Mən getdim orada, deməli, o deməli, istintaqların arasında gördüm Çingiz Şəfiyi. Ancaq həmən zamanda mən onu tanımadım, yenə bilmədim ki, bu Çingiz Şəfiyi. Çox sorular bildim ki, Çingiz Şəfiyiymiş onların arasında oturan. Nə təri, deməli, bunun korpusunda cinayət əməlləri baş verir ki, Çingiz Şəfiyin özü bilavasitə istinaqda oturub, onu istinaqın gedişinə mani olur deyim, istinaqın gedişini aparır mı deyim. Bu hansı dərəcədə düzgündür? Ümumiyyətlə, bu son illərdə, keçən deməli, dövr ərzində, bu son 12 ildə döymədiyim qapı qalmamıdır. Deməli, müraciət eləmədiyim qurum qalmamıdır. Deməli, prezident aparatından tutmuş Nazirlər Kabineti, Milli Məclis, Müdafiə Nazirliyi, Səfərbərlik Xidməti, Hərbi Prokurorluq, Daxili İşlər Nazirliyi, Milli Təhlükəsizlik Nazirliyi, Ombudsman Aparatı və digər qurumlar. Hələ, bəlkə ola bilsin, alsa yadımdan çıxdı, demədim. Bu qurumların hamısına ərzi ilə və yaxud da belə, belə başqa cür formada müraciət eləmişəm. Yəni ki, mən deyərdim ki, hər yerdə məmur özbaşınalığıdır, məmur biganəliyidir və bu, deməli, davam da eləyir. O vaxtı, deməli, mən 2000 səhv eləmirəmsə, 14-cü ildə Məhərim Əliyevin qəbulunda oldum. Məhərim Əliyev Başşəhər Qoradda ildən gəlmişdi, şöbəsində gəlmişdi ora. Prezident aparatının şöbə müdürü idi. Mən şəxsən İstintaqın bir də məhkəmənin gedişindən şikayət eləmişdim ki, nə istintaq düz gedməyibdir, nə də ki, deməli, məhkəmə düzgün aparılmadı. Onun detalları ilə bağlı, deməli, Məhərim Əliyevə müraciət elədim, həm də şikayət elədim, ərzi ilə şikayət elədim. Ancaq təəssüf ki, bizim o nə qədər ki, biz hara ki, hansı qurumdan ki, şikayət eləyirdik, deməli, bizim deməli, şikayət edilmiş qurumlar əsasən Hərbi Prokurorluq idi, bir də Müdafiə Nazirliyi. Çox təəssüf ki, biz onlardan şikayət edirdik, bizim məktubların ünü ora ünvanlayırdılar. Əgər mən Müdafiə Nazirliyindən şikayət edirəmsə, mənim deməli, məktubum təzədən Müdafiə Nazirliyindən və yaxud da Hərbi Prokurorluğa gedirsə, hansı ədalət gözləmək olar? Yəni, bu keçən illər ərzində bizi belə aldadıblar. Son zamanlar ümumiyyətlə, bu heç cinayətkar, bayaq dedim ki, hökmün cəzasını almalıdır, bu bir mənalıdır, yəni bunun gecitezi var. Siz görürsünüz ki, bax, tərtər hadisələri baş verirdi, yəni ki, bunu görürsünüz, yəni ki, nələr baş verirdi, orada nələr baş verirdi. İnşallah cəzalarını da alacaqlar, həqiqət üzə çıxacaq. Yəni ki, eləcə də orada baş verən əsgər, müəmmalı əsgər ölümləri, bunlar da səbəbkarlar üzə çıxmalıdır. Bu yaxınlarda biz şəhidliklə, son zamanlar şəhidlik stasiyonu ilə bağlı biz müraciətlər edirik. Belə deyək ki, həm Prezident Aparatının qarşısında, həm Milli Məclisin qarşısında, Müdafiə Nazirliyinin qarşısında son zamanlar bir xeyli biz, deməli, aksiyalar deyəkmi, belə toplumlar deyəkmi, şəhid valideynindən keçirmişik. Qəbul edirlər, ümumiyyətlə qəbul edirlər, amma nəticə yoxdur. Ümumiyyətlə, bu işin həlli, deməli, bugünkün həlli Prezident Aparatından keçməlidir, Milli Məclis bunu təsdiq eləməlidir. Ancaq ki, dəvərən yoxdur, yəni ki, bu işdə elə süründürməsilik, özbaşınalıq, nə bilim nə, məmur özbaşınalıdır bilavasitə, yəni ki, heç nə eləmək istəmirlər, yalnız aldatmaq istəyirlər, günü-günə satmaq istəyirlər. Bu yaxınlar, günlər elə Məhərim Əliyevin qəbulunda oldum, deməli, 3 gündür bundan qabaq, deməli, Məhərim Əliyevin qəbulunda olmuşam. Elə orada da bunları işıqlandırdım, bəzi şeyləri, məqamları işıqlandırdım ki, bizim deməli biz vətənə əsgər vermişik. Ya bizim övladlarımızı salamat qaytarımı verin, ya da onların layiqli atlarını verin. Bir parça kağız nədir ki, yəni ondan ötürü ana, ata, valideyn düşüb çöllərə, düşüb məmur qapılarına. Hətta dedim ki, Məhərim müəllim, mənə onun maddi tərəfini mən güdmürəm, mənə lazım deyil onun maddi tərəfi. Mənə maddiyyat lazım deyil. İstəyirsiniz, elə bir
yer varsa, elə bir ben ərizə yazım, orada qol çəkim ki, əgər dövlət tərəfindən hansısa mənə maddi yardım edirsə, eləmək istəyirsə, mən onu yetimlər evinə mi, qozalar evinə mi, kimsəsizlərə mi, mən onu qol çəkib verə bilərəm, təmənnasız. Deməli, 94-cü ildə Nazirlər Kabinetinin qərarı var şəhərli statusundan bağlı. Biz həmən deməli qanunda bəzi dəyişikliklərin deməli edilməsini müraciət eləmişik. Orada düzdür, o qanun belə xırdalayanda hamısına şamil olunur, belə götürəndə. Ancaq bunlar deyirlər ki, yalnız düşmən gülləsindən ölən əsgər və zabitlərə düşür. İndi neyin ki, bizim övladımıza düşmən gülləsi dəyməyib, ancaq düşməndən də betərinin gülləsi dəyib, vətənin içərisində olan xainlərin gülləsi dəyib, neyin biz? Aidiyyəti qurumlarda mənim tələbim, təkcə mənim yox, ümumiyyətlə bizim şəhər valideynlərin tələbi budur ki, elə indiki gündə də, sabah gündə də, dünən də biz bunu tələb eləmişik ki, bütün bu məsələlərə aydınlıq gətirilsin. Bütün bu, deməli, orduda olan, deməli, dünyasını dəyişən balalara Türkiyə qanunu kimi şəhərli statusu verilsin və cinayətkarlar hökmün cəzasını alsınlar. Ümumiyyətlə, orduda baş verən bu ölümlər, mən deyərdim ki, Səfərəbiyevin dövründə bir də korpus komandiri Nəzməddin Sadıqovun birbaşa cinayəti var və onlar öz cəzalarını almalıdırlar. Onu mən neçə illər deyirəm, indi də deyirəm. Yəni ki, bunlar elə bir fikirləşməsinlər ki, yəni canlarını qutaracaqlar, yox. İnşallah o gün gələcək ki, onların özləri həmən zalda əyləşəcəklər. Öz cinayətlər əməllərinə cavab vermək üçün. Eyni zamanda onlarla, deməli, həmfikir olan, onların cinayətlərini örtbasdır edilən Xanlar Vəliyev olacaq, Şəfayət İmranov olacaq. Bunlar da onlarla bir yerdə oturmalıdırlar, cavab verməlidirlər.